Verde'de kafede iki nəfər güllələnib. Hadisə rayonun Balaqacar kəndində qeydə alınıb. Kənd sakini 1964-cü il təvəllüdlü Rəcəb Məmmədov kənd ərazisində yerləşən kafedə aralarında yaranmış münaqişə zamanı həmkəndlisi 57 yaşlı Eldar Əlioğlu Məmmədova və Qullar kənd sakini 56 yaşlı Sərxan Teymuroğlu Əsədova ov tüfəngindən atəş açıb. Nəticədə ağır yaralanan şəxslər Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Onların vəziyyəti orta ağır qiymətləndirilir. Hadisəni törətməkdə şübhəli bilinən Rəcəb Məmmədovun tapılması istiqamətində rayon polis şöbəsinin əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir. Faktla bağlı araşdırma aparılır. Vüsal Rafiqoğlu, Rauf Qarabağlı, Aran TV Bərdə.